Hər vaxtınız xeyir. Ucar rayon mərkəzləşmiş kitabxana sisteminin 21 saylı Küçəkənd kitabxana filialının filial müdürü Vəfa Şükürova. Bugün mən sizlərə dahi şair Nizami Gəncəvinin 880 illiyi ilə əlaqədar məlumat vermək istəyirəm. Prezident İlham Əliyev Azərbaycan Respublikasında 2021-ci ilin Nizami Gəncəvi ili elan edilməsi haqqında sərəncam imzalayıb. Bu barədə yanvarın 5-də Prezidentin rəsmi saytı məlumat yayıb. Sərəncamda deyilir ki, 2021-ci ildə dahi şair və mütəfəkkir Nizami Gəncəvinin anadan olmasının 880 illiyi tamam olur. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq, qüdrətli söz və fikir ustadının insanları daim əxlaqi kamilliyə çağıran və yüksək mənəvi keyfiyyətlər aşılayan zəngin yaradıcılığının bəşər mədəniyyətinin nailiyyəti kimi müstəsna əhəmiyyətini nəzərə alaraq 2021-ci il Azərbaycan Respublikasında Nizami Gəncəvi ili elan edilib.